Əslində problemin mahiyyəti nədir? Biz bugün açıq deməliyik ki, zərərli vərdişlər, bu bildiyimiz təkcə narkotik, alkoqol deyil, söylənildi, başqa vərdişlər də var. Və bu zərərli vərdişlərin xilas yolunun axtarmalıyıq, birlikdə axtarmalıyıq. Əslində xilas yolu var. Praktik psixoloji xidmət göstərən müəssisələr bu şeydə kömək olacaqlar. Bu mərhələdə insanlara kömək olacaq. Biz özümüz özümüzə birinci kömək olmalıyıq. Hər birimiz bu və ya digər şəkildə psixoloji yardım mütləq özümüz də istifadə eləməliyik və bilməliyik, öz içimizdə olan problemi bilməliyik. Uşağımızı yaxşı tanımalıyıq, uşağımızın içində olan problemi yaxşı tanımalıyıq. Müraciət etdiyimiz bağçaların və məktəblərin qiymətləri yaxud da orada olan vəziyyəti öyrənməmişdən öncə oradakı psixoloqla söhbət eləmək lazım ki, nə dərəcədə peşəkardır. Çünki ilk dövr, məsələn, uşağın formalaşması dövründə psixoloqların çox böyük rolu var. Amma ən əsas və ən vacib bir şeydir. Bizim ailə büdcəmizdə yeni maddə əlavə olunmalıdır və biz bunu başqa yerlərdən qənaət eləyib, müəyyən qədər nə isə azaltmaqla bu şeyə vəsait ayırmalıyıq. Bu da psixologa müraciət məsələsidir. Psixologa müraciət ayrıca büdcəmizdə bir maddə olmalıdır. Əks halda biz övladımızı, gələcəyini və onunla bağlı olan bütün ümidlərimizi, arzularımızı itirə bilərik. İnanın ki, ali məktəbə daxil olmaq hər zaman mümkündür. İstənilən yaşda da mümkündür. İnsan özündə güc tapsa, oxuyub və ali məktəbə daxil ola bilər. Amma psixologiya zədələnərsə, bu artıq sağalmaz bir xəstəliklər gətirib çıxara bilər. Biz bugün də burada gördük ki, əksər hallarda bu sağalmaz bir xəstəliyə çevrilir. Hər halda azad yaşamaq, azad həyatda yaşamaq hər birimizin arzusudur. Görüşərik.